Ukraynanın paytaxtı Kiyevdə keçirilən Beynəlxalq Qırım Platformasının 3-cü samitində onlayn çıxış edən Yaponiyanın baş naziri Fumio Kisida Kiyevə 7 milyard ABŞ dollarına qədər yardım ediləcəyini açıqlayıb. RTV bu barədə Interfax Ukrayna istinadən məlumat verir. Yaponiya ehtiyacdan asılı olaraq daim Ukraynanı 7 milyard ABŞ dollarına qədər müxtəlif yardımlarla təmin eləyəcək deyə o bildirib. Bundan əlavə, Yaponiya yardım göstərmək üçün müharibədən sonraki bərpa və fəlakətlərin nəticələrinin aradan qaldırılması üzrə təcrübə və bacarıqlarından istifadə edəcək.